Araz supermarketlər şəbəkəsi müştəri məmnuniyyəti. 1. Alınan məhsulun geri qaytarma etibarlılığı. 2. Təzə məhsul etibarlılığı. 3. Çap xətası etibarlılığı. 4. Qiymət etibarlılığı. Marketimizdən alınan istənilən məhsulu 15 gün ərzində alış-veriş qəbzini təqdim edərək geri qaytara bilərsiniz. Marketimizdən alış-veriş zamanı istifadə müddəti bitmiş məhsul aşkar olunarsa, yeni məhsul ödənişsiz olaraq hədiyyə veriləcək. Marketimizdə çap xətası ilə əlaqədar hər hansı bir məhsulun qiyməti ucuz elan edilərsə, bu qiymət kassada da keçərlidir. Marketimizdə eyni barkodlu və eyni adlı məhsulun rəf qiyməti ilə kassa çıxış qiyməti fərqli olduqda ucuz olan qiymət keçərlidir. Qaynar xəttimiz 012-924.